Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. 10 ay komada qaldıqdan sonra vəfat edən qazi dəfn edildi. Fotolar xəbər verdiyimiz kimi, Vətən Müharəsi qazisi Yaşad Fondu tərəfindən Türkiyəyə müalicəyə göndərilən Yaqub Qəhrəmanlı 10 ay komada qaldıqdan sonra dünən vəfat edib. Qafqazinfonun məlumatına görə, Qəhrəmanlı Tərtərin Dəmirçilər kənd qəbirstanlığında torpağa tapşırılıb. Qazinin dəfn mərasimində rayon ictimaiyyətinin nümayəndələri, xidmət etdiyi hərbi hissənin əsgər və zabitləri, ailə üzvləri, qazilər, veteranlar, rayon sakinləri iştirak edib. Yaqub Qəhrəmanlının 2 yaşında oğlu Yadigar qalıb, Allah rəhmət eləsin, amin.